İTV Xəbər efirdədir. Dövlət Turizm Agentliyi yeni illə bağlı turizmdən gözləntiləri açıqlayıb. Agentlik sədrinin müşaviri Kənan Quluzadə bildirib ki, turistlərə Bakıda qış nağılını yaşatmaq təklif edilir. Turizm agentlikləri də xüsusi paketlər hazırlayıblar. Qış komplekslərində təqdim edilməsi üçün yeni layihə və xidmətlər var. Ümid edilir ki, koronavirusla əlaqədar hər hansı yeni dalğa olmaz. Həm yerli sakinlər, həm də qonaqlar yeni il Azərbaycanda sərbəst keçirə bilərlər. Çünki hazırda Azərbaycanın hava yolları ilə 60-dan çox ölkə və rezidentlər üçün gediş-gəliş açıqdır. Azərbaycana gələn xarici vətəndaşların sayı artıb. Misal üçün, son əldə olan rəqəmlərdən deyib, oktyabr ayında ötən illə müqayisə edəndə 167% artım var ki, biz gözləyirik ki, qış turizmi vaxtıda, qış mövsümü vaxtıda bu rəqəmlər daha da artıq olacaq. Azərbaycanın əsas turizm destinasiyaları, turizm dəhlizləri məhz bu vaxtı qış turizm növlü məhsulları təqdim edirlər. Bu, ilk növbədə Şahdağ, Tufandağ və Naxçıvanda yerləşən qış turizm kompleksləri.